Kişi boşananda da kişi kimi boşanar. Ben, düz deyirsin. Mənim atam 3 tane arvad boşayıb. Onun dalıca bir kəlmə söz belə demeyib. Açığı deyirəm, mən düzünü deyirəm. Düz yalan demir ki. Ama sen, səmimi itiraf edin. Boşamamsan. Xeyr, siz bilmirsən, gəlin mənə otelin içində neler mənə deyirsən. Niyə görə, mən ne inəmişəm sən, mən sənin üzünə mənə otelin. Yəqin sənə maşın alıb ona görə. Xeyr. Maşın alıb istəyir ki, maşın versin. Başım, özümdə deyirəm, akşam oturmuşam otağımda. Gül xanım, sən niyə otaqda oturursan? Sənə gözəl ev tutmuşuq. Mamam ki, rayonda da axı. Gül xanım, sən 10 gündür anamla gecikdirirsən o evə köçməyi. Səbəb nədir ki, sən oteldən çıxmırsan? Xeyr, xoşqadam xanım, bilirsiniz niyə görə səbəb nədir? Çünki otel necə deyim, həm güvənlidir, həm otel, mən necə gedim tək qalım orada. O evi təmizləməyə, elə birisi gedib, indi gedib qalacağım da otel... Gül xanım, bir də xayiş edirəm Zülfiyyə xanım. Gül xanım, Gül xanım, mənə diqqətlə bax. Sənin qarşında oturan... Şeydim xoşqadam o deyim, bir dəqiqə, bir dəqiqə, bax. Gül xanım, qızım, sənin qarşında oturan xoşqədəm Hidayət qızıdır. Ki, sənin, bax bu arxada belə mənim gözüm var, bildin mi? Mən səni bax belə bir sənəcə oxuyuram, bax bu dəqiqə elə bir ki, sən o hava limanında falan gedirsən, ha, sizi... Aparatdan keçirirəm, mən sənə aparat kimi görəm qızım, amma... Amma Gül xanım, sənə ilk gələndə burada bir söz demişdim, yadındadır. Mən 501-i bir gün verərəm sənə, sən oradakı söhüş və təhqirləri eşidərsən. Sənə görə, mən səni müdafiə etdiyim üçün. Amma onun heç biri mənim bax umurumda deyil. Səni bir halda mən səndən imtina edə bilərəm. Sən mənə söz vermişsən ki, mən uşaqlarım üçün mücadilə aparıram. Uşaqlarım üçün çalışıram. Aparacağım uşaqlarım. Mən də sənə ona görə söz verdim. Axıra aparacağım. Olur. İndi bu tamaşaçın içərisində, bab milyonlarla tamaşaçı izləyir bizi. Sənin. Çünki sənə takıldım mən. Mən takılmam çox bir şeydir. Mən takıldımsa sonuna qədər. Bilirəm ki, gedib öləcəm. Gedirəm, ölürəm. Dünya, heç bir şey. Estağfurullah, yəni... Allah keçsin günahımdan, yox demeyeceğim. Mən sənə takıldım Gül xanım. Mən bir insana, yox nəsə sənin durumun məni narahat etməyə başladı. Niyə bayramın durumunu niyə görürsün? Bayramı bırak, sən ondan boşanmışsan, bayram... Necə boşanmış, boşanma, gəlib mənə narahat edir. Siz deyirsin, niyə gəlib bu konserdə akşam orada çıxardın? Mən ona indi izah elədim. Bir qadın gedib boşanmaya ərzəni verdiyi gün o kişi bitib. Mən daha da neler deyim, istemiyorum ne deyim de sözlerini. Mən ha, onları deyim. Seni öldüreceğim deyim. Niye görür beni öldürürsen? Beni sen akşam otelin yesi bayağı eşidir ki deyir, ben seni öldüreceğim. Konsert verir be akşam. Bir konsert. Dek. Herkes buradaki bir insanlar dek. Şahit olur. Birce dəqiqə Gül xanım. Benim sənə ikicə kəlmə sözüm var. Bayram boşanmaya verilib bu ərzə. Bayramın heç ixtiyarı yoxdur. Bayram uşağı ilə görüşə gedə bilər. Ama senden neyse tələb etmək, bayramın ixtiyarı yoxdur. Maşın məsələsi də var. Maşını da al da, maşını da uşağına, uşağına verir də. Verirsə versin, daha yaxşı, qısa bir ara. Maşını... Niyə neynirsən, uşağına verirsin də.